Müəllimlərə yaxın mənbələrin bildirdiyinə görə onlar həmkarlarının həbs olunmasına, ölkənin ağır iqtisadi durumuna, müəllimlərin yoxsulluq xəttindən aşağıda olan gündəlik ağır güzəranına və maaşlarının azlığına qarşı etiraz əlaməti olaraq dərs deməyi dayandırıblar. Müəllimlərin dinc etirazının nə vaxta qədər davam edəcəyi açıqlanmayıb. Onların dinc etirazı ilə bağlı kimlərinsə tutulub-tutulmaması barədə hər hansı bir məlumat yayılmayıb. Xatırladaq ki, bir ay əvvəl oktyabrın 14-də İranın 50-dən çox şəhərində ibtidai və orta məktəb müəllimləri ölkədə baş alıb gedən bahalığa, inflyasiyaya, maaşların azlığına və həmkarlarına qarşı göstərilən təzyiqlərə son qoyulması tələbi ilə dərs deməkdən imtina edərək kütləvi tətilə başlayıblar. İran müəllimlərinin Peşə Təşkilatları Koordinasiya Şurasının çağırışına əsasən keçirilən tətillərə paytaxt Tehrandan başqa ölkənin 50-dən çox şəhərində müəllimlər qoşulub.